Bir kabağa uğrayıp kırağa düşsün. Bunu dalım diyorsa ola. Kırağa da yedi. Bakıdan Göyçəyə gedirəm. Bakıdan Göyçəyə gedirəm. Ağsu dolaylarındayım. Hal-hazırda yol bərbat gündədir. Belə də baxan yoxdur yola. Yaman günlükdir. İndi də hər bir çətinlik burada belədir. Yəni məsləhət görərəm ki, aşağı yolla getsinlər, gəlsinlər. Bu yol bərbat gündədir. Belə. Bu 70-80 santimetr. Qaranayana qədər olaraq İsmail Rəhman 9 nömrəli yol istismarı MMZ-nin bütün texnikası və canlı qüvvəsi gecə saatlarından qarın təmizlənməsi üçün əraziyə çıxmışdır. Ondan çox texnika, qar təmizləyən texnika və 50-dən çox canlı qüvvə qarın təmizləməsində iştirak edir hal-hazırda. Ancaq qarın təmizlənməsinə baxmayaraq intensiv yağdığına görə yolda bir sıra çətinliklər yaradır. Xahiş edirik, şinləri kapron olan, qışa uyğun, qara uyğun olmayan maşınlar hal-hazırda yola çıxmasınlar ki, bizə də çətinlik yaranmasına. Çalışırıq, axşam saatlarına qədər hərəkəti tam bərpa edək. Bura, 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 bura